Müəllimlərin sertifikasiya imtahanlarında iştirak edən 11 min müəllimdən 2 mini kvadratın perimetri veriləndə onun sahəsini hesablaya bilmir. Report xəbər verir ki, bu fikirləri Real TV-yə müsahibəsində Elm və Təhsil Naziri Emin Əmrulluyev deyib. Nazirin sözlərinə görə bu ilk dəfə keçirilən müəllimlərin sertifikatlaşdırılması imtahanlarının nəticəsi onu deməyə əsas verdi ki, Azərbaycan müəllimlərinin əksəriyyəti öz peşəsinə yararlıdır. Lakin bir qrup müəllim də oldu ki, bugün tədrisi aparmaqla bağlı müəyyən bacarıqlarında problemləri var. Bu zaman sual ortaya çıxır ki, müəllim öz fənnini bilmirsə, onda sinif otağındakı azyaşlı şagirdə nə öyrədəcək? Əmrullayev hesab edir ki, çox ciddi problemlə üz-üzəyik. Problem ondan ibarətdir ki, imtahanda iştirak edən 11 min müəllimdən 2 mini kvadratın perimetri veriləndə onun sahəsini hesablaya bilmir. Burada güzəşt etmək mümkündürmü? Əlbəttə yox. Təhsildəki bu tip güzəşlər vətənə xəyanətdən daha ciddi problemdir. Yəni, öz fənnini bilməyən müəllim 6 yaşlı uşağın gələcəyini əlindən alırsa bundan pis nəsə təsəvvür edə bilmirəm. Qeyd edək ki, sertifikatlaşdırmadan keçən 3086 təhsil verən vəzifə maaşına 35%, 5590 müəllim isə 10% əlavə alır.